Salam, xoş gördük sizləri, əziz TikToker dostlar, çox dəyərli həmvətənlər, yurtdaşlar, hörmətli poeziya şiirsevərlər. Sizləri həkim, müəllim, yazar, şair İlqar Tağıyevin YouTube-da İlqar Ruslu kanalına abunə olub, maraqlı, gözəl, fəlsəfi məzmunlu, zəmanəmizə uyğun, xoşunuza gələcək, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər və deyimlər dinləməyə dəvət edirəm. Ən gözəl arzular, xoşbəxt gələcək və xoş istirahətlər diləyi ilə sizin dostunuz Şair İlqar Unuslu. Dostlar, İlqar Unuslu kanalımıza abunə olmağı və bəyəndiyiniz şeirləri like etməyi də unutmayın. Sağ olun, var olun. Gözəl günlər, xoş istirahətlər nəsibiniz olsun. Təşəkkürlər dostlar.